Mən Hüseynov Pənah Hüseynoğlu 1961-ci ildə Beyləqan rayonunun Əhməd kəndində anadan olmuşam. Telefon nömrəm 050-541-27-11-dir. Mənim başıma səhiyyə tərəfindən gətirilən bu müsibəti mən heç kəsin başına gətirilməsini arz eləmirəm. Medistail hospitalda uroloq qardaşqan Məmmədov adlı həkim məndən 11 min manat pul alıb, mənim əməliyyatımı tam olaraq öz boynuna çəkib və mənə diaqnozu mərkəzi klinikanın həkimi Niyaməddin Əliyev qoyub, bu iki fırıldaqçının əlinə mən 11 min manat pulu vermişəm iki nəfər şahidin yanında qardaşım Məmmədova və məni fevral ayının 9-unda 2018-ci ildə əməliyyat eləyiblər. Əməliyyat uğursuz olduğundan mən Nərmanov rayon prokurorluğuna və baş prokurorluğa cənab prezidentə rəsmi ərzi ilə müraciət eləmişəm. Bundan sonra əməliyyat uğursuz olduğundan 30 apreldə yenidən mən əməliyyat eləyiblər. Yenə də uğursuz əməliyyatlar aparılıb üstümdə. Mənim bədənimi çox eybəcər və pis bir vəziyyətə salıblar. Bugün də mən dava dərmanla yaşayıram. Bu sayda mən Azərbaycan Respublikasının hüquq mühafizə orqanlarına və cənab prezidentə müraciət eləmişəm. Nərmanov rayon prokurorluğunda 314-cü maddənin birinci hissəsi ilə cinayət işi başlanılıb, istintaqın icraatı Təbriz Ataşiyevə həvalə olunub. Bu da verilən ekspertin rəyi mövcud olduğu halda və bu da bankdan götürüb ona verdiyim 11 min manat pulun sənədi. Bütün bunlar hər bir şey öz təsdiqini tapdığı halda Nərmanov rayon prokurorluğunda işin icraatını dayandırıblar ki, güya cinayətkar məlum deyil. Mən pulu qardaşqan Məmmədova vermişəm. Qardaşqan Məmmədovun bir fırıldağına allanıb bildirirlər ki, məni qardaşqan Məmmədov yox, türk əməliyyət edib. Mən türkü hardan tanıyırdım? Mən türkünə nə danışmışam? Türkü harda görmüşəm? Bu türk Bakı şəhərinə nə cür gətirilib bu xəstəxanaya? Hansı müqavili ilə gətizdirilib? Və mən əməliyyat olan vaxtı o diskordalığa niyə çıxarılmır ki, məni həqiqətən qardaşqan yox türk eləyib? Niyə bu fırıldaqçılara inanıb məni bu vəziyyətə qoyurlar? Və buna görə də mən 6-2018-ci il tarixdə 6-cı ayın 20-sində öz şəxsiyyət vəsiqəmi cənab prezidentə göndərmişəm ki, cənab hörmətli prezident məni vətəndaşlıqdan azad eləyəsiniz. Hüquq mühafizə orqanları tərəfindən mənim hüquqlarım tapdalanılır. Mən hörmətli bizim deputat Cengiz Qənizadi ilə Beyləqan rayonunda görüşmüşəm. Milli Məclisdə görüşündə olmuşam. Baş prokurorluğun istintaqa nəzarət idarəsinin rəis və rəis mabininin qəbulunda olmuşam. Bakı şəhər prokurorluğunun qəbulunda olmuşam. Heç bir nəticə əldə eləyə bilməmişəm. Və bildirirlər ki, bu xəstəxana böyük adamındır. Buna görə də sənin vəziyyətindən xəbərimiz var. Amma bu işi biz girib axırına gedib çıxa bilmirik. Bundan sonra Beyləqan rayonunda cənab prezidentin Beyləqan rayonuna ayırdığı okuratorla görüşmüşəm. Okuratora rəsmi məktub vermişəm. Bundan da heç bir cavab nəticə əldə eləyə bilməmişəm. Ona görə də cənab hörmətli prezident, sizdən artıq dərəcədə xahiş eləyirəm. Məktublar sizə gedib çatır çatmır, bunu mən bilmirəm. Buradan sizə çağırış eləyirəm. Bizi ailəlikcə Azərbaycan vətəndaşlığından azad eləyəsiniz. Mən sizdən çörək istəmirəm, sizdən paltar istəmirəm, sizdən mən öz canımın sağlığını istəyirəm. Əgər siz mənim prezidentimsinizsə, Azərbaycanın prezidentisinizsə, niyə sizin vətəndaşlara bu dərəcədə ögey münasibət bəslənilməlidir? Hüquq nöqteyi nəzərdən vətəndaşların hüquqları tapdalanmalıdır. Sizdən artıq dərəcədə xahiş edirəm, başqa devlətlərin prezidentlərinə, başqa devlətin prokurorluq orqanlarına müraciət eləmişəm. Xahiş edirəm məni Azərbaycan vətəndaşlığından ailə olaraq azad eləməyə göstəriş verəsiniz.